Və sonuncu xəbərimiz Tovuz hadisələrinə və İlqar Mirzəyevin 50 illik yubileyinə həsr olunan Böyük Zəfərə Gedən Yolun Başlanğıcı adlı xatirə tədbiri keçirilib. Tədbirdə Heydər Əliyev adına Hərbi İnstitutun orkestri və vətənpərvər mahnılarının ifaçısı Şəmistan Əli Zamanının ifaları dinlənilib. Həmçinin vurğulanıb ki, Azərbaycan ordusu Ermənistanı döyüş meydanında ağır məğlubiyyəti uğradaraq 30 ilə yaxın davam edən işğala son qoydu. Atanın döyüş yolu aprel döyüşlərindən başlayırdı. O döyüşdə də həmçinin öz peşəkarlığını göstərdi. Bir hərbisi kimi, bir ali zabit kimi. O rütbəsindən, vəzifəsindən asılı olmayaraq heç kimə fərq qoymazdı. Həmçinin onun sözü var idi ki, deyildi ki, cəbhədə hamı əskərdir.